Şirinova Səbuni, Xəqani qızı. Sarı qəsəbəsində yaşayıram, dərzçiliklə məşğulam. Yoldaşım 1-ci qrup əlildir, oğlum isə 3-cü qrup eşitmə, danışma, nitqində gerilik, əqli gerilik var. Mən uşaq vaxtımda, nənəm kiçik vaxtımda nənəm dərzi aynıyon tikirdi, baxırdım ona, xoşum gəldiyinə görə ona həvəs var idi, mən də örgənirdim həlləcənə. Həmən o işlətdiyim köhnə əl maşını xarab olandan sonra özümün imkanım olmadı deyə almağa. 2021-in sonları idi, müraciət elədim dövlət məşğulluğuna. Ondan 2022-də gətirdilər, düzdür, məşğulluq avadanlıqlarına mən təmin elədilər. Düz tikiş, avırlıq, düymə açıb bağlayan. Bir də ütü verdilər. Bir də mankenim var. Ütünün ütü stolunda təmin ediblər. Bu maşın avadanlıqlar gələndən bəri özümün nə qədər aynı önlərimi tikmişəm, pərdəmi də düzəltdim, uşaqların aynı önləridir. Ən çox bu, dediyim kimi, koftanın qolunu düzəltməkdir, məsələn, daratmaqdır, yufqa böyrü düzəltməkdir. İşsiz olandan insanlara bura deyə bilərəm ki, yəni dövlət məşğulluğuna özləri müraciət eləyə bilər. İşinə belə avadanlıqlarla, hər cür avadanlıqlarla təmin edirlər.